Rəsmi Moskva Ermənistanın hərbi təlimləri kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvləri ilə birgə keçirməyə çağırıb. Bu çağırışla Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov çıxış eləyib. Ermənistan Birləşmiş Ştatlar birgə təlimlərinin keçirilməsini şərh edən Ryabkov bildirib ki, KTMT üzvü olan Ermənistan müttəfiqlik ruhuna sadiq qalaraq yalnız bu təşkilatın üzvləri ilə təlimlər keçirməlidir. Nazir müavini vurğulayıb ki, Rusiya tərəfi Ermənistan Birləşmiş Ştatlar təlimləri ilə bağlı narahatlığını rəsmi İrəvana çatdırıb. Onu da qeyd edeyim, bundan əvvəl Ermənistanın Müdafiə Nazirliyi Birləşmiş Ştatlar Ermənistan birgə təlimlərinin keçiriləcəyi barədə bəyanat yaymışdı. Məlumata görə təlimlər sentyabrın 11-dən 20-sinədək Ermənistan ərazisində keçiriləcək.